Azərbaycanda dövlət dəstəyi ilə tətbiq edilən aqrar sığorta çərçivəsində ilk dəfə olaraq tərəvəz bostan bitkilərinin güzəşli sığortası başlayıb. Bu barədə Aqrar Sığorta Fondu məlumat yayıb. Bildirilib ki, Nazirlər Kabinetinin 22 dekabr 2021-ci il tarixli qərarı ilə aqrar sığorta predimentlərinin sığortalanan bitkilərin siyasi genişləndirilib. Nəticədə ölkədə geniş şəkildə əkilən tərəvəz bostan bitkiləri noxud, yaşıl noxud, qarpız, qovun, pomidor, baş soğan, sarımsaq və kələm də sığortalanan bitkilər sırasına daxil edilib.